Salam aleykum əziz dəyərli izləyicilər. Yeni Romana qəsəbəsində belə qəşəng yola yaxın Pətək marketin arxasında, Zəfərin arxasında iki otaqlı evimiz satışa çıxdı. Əzizlərim, çox-çox təcili satılır ev. Yəni qiyməti baxın, axıra kimi baxın, qiymətini axırda deyəcəm. Ev çox gigiyenli evdir, çox gözəl təmiri var. Evin bura həyətidir. Qəşəng. Bax, Belə, həyətini göstərim bax belə. Qəşəng. Tam yaşayışın içindədir. Yoldan cəmi cümlətanı 60-70 metr ara məsafəsində. Ana yoldan, yəni marşrutdan. Asfalt küçə kanalizasiya mərkəzidir. O koridor sistemidir. Bura mətbəxtidir, belə xudmani mətbəxdir. Xudmani mətbəxdir. Qoşa daşla tikilibdir. Yəni görünür pəncərədən. Sonra bura yataq otağı. Ev iki otaqdan ibarətdir. Yataq otağı. Burada sanitar qovşağıdır. Aksesuarlar qoyulubdur. Tam hazır vəziyyətdədir. Keçid edək qonaq otağına. Burada qonaq otağı, qəşəng geniş qonaq otağı var. İnşallah kim istəyirsə bizlə əlaqə saxlasın, gəlib baxa bilər. Qiyməti əzizlərim, qiyməti 47 min azim. 47 mindən də inşallah ki cüzi endirim olacaq. Yəni hər kimə belə gözəl ev istəyirsə bizlə əlaqə saxlasın, gəlib baxsın Allahın izni ilə. Ev çox təcili satılır. Yəni endirim olacaq inşallah. Bax evin çöl görünüşüdür. Bax belə.